Azərbaycanın Kənd Təsərrüfatı Naziri İnam Kərimov Oklahoma ştatının Kənd Təsərrüfatı katibi xanım Blaine Arthur'la görüşüb. Görüşdə Oklahoma Milli Qvardiyasının komandanı general-mayor Michael Thompson, briqada generalı Brent Wright, Amerika Birləşmiş Ştatları Beynəlxalq İnkişaf Agentliyinin Azərbaycan missiyasının rəhbəri Jay Singhin də iştirak edib. Nazir Azərbaycan və Amerika Birləşmiş Ştatları arasında müxtəlif sahələrdə əməkdaşlığın inkişaf etdiyini bildirib, kənd təsərrüfatı sahəsində qarşılıqlı əlaqələrin genişləndirilməsi üçün hər cür potensialın olduğunu vurğulayıb. Qeyd olunub ki, Azərbaycanda həyata keçirilən aqrar islahatlar, kənd təsərrüfatı fəaliyyətinin vergidən azad edilməsi, kənd təsərrüfatı texnikası və damazlıq heyvan satışı bazarının liberallaşdırılması, xarici şirkətlər o cümlədən, Oklahoma ştatının aqrar sahədə ixtisaslaşmış şirkətlər üçün geniş investisiya imkanları yaradır. Xanım Blaine Arthur ştatda kənd təsərrüfatının əsasən heyvandarlıq istiqaməti üzrə ixtisaslaşdığını bildirib. Oklahomanın ölkədə buğda istehsalına görə birinci, mal əti istehsalına görə isə ikinci yerdə olduğunu deyən kənd təsərrüfatı katibi bildirib ki, forumda Azərbaycan və Oklahoma şirkətinin heyvandarlıq və bitkiçilik üzrə əməkdaşlıq imkanlarını müzakirə etməsi üçün gözəl imkanlar yaranacaq. Azərbaycan nümayəndə heyəti səfər çərçivəsində Oklahoma ştatında fəaliyyət göstərən kənd təsərrüfatı müəssisələrinə baş çəkiblər. Oklahoma Dövlət Universitetinin Qida və Kənd Təsərrüfatı Məhsulları Mərkəzində nümayəndə heyətinə aqrar məhsulların müasir texnologiyaların tətbiqi ilə becərilməsi üsulları barədə məlumat verilib. Heyət üzvləri ştat ərazisində fəaliyyət göstərən süni mayalanma mərkəzinin süd emalı üzrə ixtisaslaşmış Dairy Freestyle Barn fermasının fəaliyyəti ilə tanış olublar. Nümayəndə heyəti həmçinin Oklahoma ştatının ən məşhur iri buynuzlu heyvanların satış aksiyonu hesab olunan Oklahoma National Stock Yards-ın fəaliyyəti ilə tanış olublar. Oklahoma Tarix Mərkəzində ştatın Ticarət Departamenti tərəfindən Azərbaycan nümayəndə heyətinin şərəfinə qəbul təşkil olunub. Tədbirdə çıxış edən nazir İnam Kərimov Oklahoma ştatının rəhbərliyinə göstərilən qonaqpərvərliyə görə minnətdarlığını bildirib. O qeyd edib ki, 1-ci Oklahoma Azərbaycan Kənd Təsərrüfatı Forumu Azərbaycanla ştat arasında mövcud əlaqələri və strateji əməkdaşlığı daha da möhkəmləndirəcək. Tədbirdə çıxış edən Azərbaycanın Amerika Birləşmiş Ştatlarındakı fövqəladə və səlahiyyətli səfiri Elin Süleymanov və Amerika Birləşmiş Ştatları Azərbaycan Ticarət Palatasının sədri Reza Vəziri Oklahoma ştatı ilə uzun illərdir davam edən əməkdaşlığın mövcud potensiala uyğun olaraq daha da inkişaf etdiriləcəyinə ümidvar olduğunu bildiriblər.